İzub da generafika təkşeyimin qurduşunda, Kliya, Narınçıxanım, Məlikova, Mehter Artif, mən də Militan oynayırdım. Bu da mənim haradasa olardı 21-22 yaşlarım. Kırmızı maşın keçdi mənim yanımdan indi. Arda, hə. Süper, bir dəqiqə, hə. Mən ya, özüm yaxınlaşacağım sizə. Orada tək mənə dağılmayıb. Ne kadar insan tarihi mehv olur burada. Uzak gidecek, Gönbel. Yuvardası bile 15 dakika yol. Kilseni dağıtmak olmaz. Meşidi dağıtmak olmaz. Tiyatr məbəddi. Tiyatr da dağıtmak olmaz. Mədəniyyəti nətər dağıtmak olur? Mən təsəvvür eləyə bilmirəm. Mənim ruhum da o məbədə bağlıdır. Bu tiyatrda mənim ruhum qalıb. Daimi belə çıxır ki, Bulqardan mərmi səsinin, partlayış səsinin içində yaşayırlar. Mən əgər həyatımı danışsam, çox uzun bir sənədli bədii film olar. Çünki mən çox əziyyətlər çəkmişəm, çox zülmlər çəkmişəm. Çox, o zülmləkən məndən başqa həyatı heç kəs çəkməyib. Çünki mən tək olmuşam həyatda. Göydə Allah yerinə mən. 4 günlə müharibəyə qədər bizdə elə bir şey. 1 kilometr məsafəmiz olur. 15 il Bərdə şəhərində yaşayıblar, qaşqınçı. Bundan sonra da demək olar ki, bura çözüm. Hansı mərmilər düşürür bura? D-30 topundan atırdılar. Minamiyotlar 120'lik minamiyot atırdılar. 80'lik minamiyot atırdılar. Ama bura kasetli bomba da atırdılar. Tirsi saxlayayım, düşün, bax. Ha, istəyirəm. Smirs tipli gedir, ha, bunlar. Bundan sonra özünüzü tapa bilmədiniz başqa yerlərə. Gedə bilərdiniz? Yox, gedə bilərdim, amma getmədim. Mən çünki o teatra bağlanmışdım. Qəlpələrdir də. Bu qəlpələr, qəlpənin radiusu belə olur. 3 hissəyə verir. Bir aşağı hissələrdir, bir orta hissədir, bir də yuxarı. Yəni bu qəlpələrdən qaçmaq mümkündür. Yani yere uzansan da kasesi bombada yani mümkündür. Gelin bir dakika. Bir de. Bəli, bunlara tam səqiqətdir. Sən gəl mənim məsləhətimi qəbul et. Onda amansız bədxaqlığın ağır yükündən özün xilas ola bilərsən. Xan, buyur. Ölən adama mən həyat qaytara bilərəm mi? Nə demək istəmirəm? Adam teatr əli açılmamışdan qabaq, rejissor vardı, Edər Şəmsədə, Məhtər Artisə, Allah ona rəhmət edirsən. Gəldi, mən də orta məktəbdə internatda oxuyurdum. Gəldi ki, bizdən uşaqları yığılar, kimin əbəsi. Gördüm, Maya ilə baxır, mən də uşaqda qanmırdım, deyib görəm Maya, bu kişinin yamağa baxır belə. Sadəcə elə oldu ki, talih elə gətirdi ki, mən gəldim Ağdam teatrına, 68-ci ildə Ağdam teatrına gəldim, bu kişini burada gördüm. Burada gördüm, otkuluyum, bu kişi burada nəzir. Sonra bildim ki, teatrın baş rejissorudur. Mən də bilmirdim ki, teatrda baş rejissor nədir, belə deyilə. Yəni, belə şeylər bilmirdim. Sən bilirsən ki, zəhmətsiz bal yemək olmaz. Bilirəm, zəhmətimi də əsirgəməyəcəm. Bir düşün. Sülh qayğısızlığı ilə sən çox gözləmək istəyirsən. Mən səni gözü yaşlı görürəm. Görürəm ki, sən atamın bütün mirasını itirmişsin. Bəxtiyar Vahabzadənin Vicdan əsərində mənə rol verdilər, mirəslər olur. Mənə gətirdilər, belə qumuz qoydular, burnum belə, indi də burnum belədir, amma sadəcə biraz da şişirtdilər ki, yəni şey olsun. Saçmanla çox elində qaldırdılar belə və mənə talşinqa geyindirdilər. Belimi bağladılar, bura qoy, ki, mən oynadım. Arxeyin ol, bundan belə daha da pis olacaqsan. Ərsiz və övladsız qalacaqsa. Yəni, Ağdam teatrını 68-ci ildə pərdəni açanlardan biri də mən olmuşam. İndi bir qərara gəl. Məni cürətlə izlə. Bununla da həm atamızın və qardaşımızın ruhunu şad edərsən. 78-ci ildə mən institutə girdim. Ali məktəbə girdim. Mən fəxr edirəm ki, mən heç olmasa Adil İskəndərov kimi adamla İstirah Alqarçıda Adil İskəndərov, o mənə bir ay dərs yedi. Bir ay. Mehdi Məhmədov mənə dərs deyib, Cənnət xanım Səlimo dərs deyib, Hamlet xanımızadə dərs deyib mənə, Şəfiqə xanım dərs deyib Şəfiqə Məhmədova.
Vakıf Ağayev vardı, o mənə dərs deyib. Yəni mən 4 il ərzində mən onlardan azacıq da olsa bir şey götürmüşəm. Budur, deyəcəklər atalarını tarmar olmuş evini yenidən quran öz canlarından keçərək qatil düşmənlərinin döşlərinə onların qələbə savaşında intiqam xəncərini soğan bacılar. Çirkin əzab işgəncələri altında yaşamaq qəbahətdir. Nəfər oldu ki? Şəkillərim vardı mənim, o devrin şəkilləri, həl 68-ci ilin devrin şəkilləri, 75-ci ilin devri, hamısı Ağdamda qaldı. Ondan sonra mən sadəcə indi oradan buradan yığıram şəkilləri ki, çox olsa mən öləndə bilim ki, hə, mən yəni bel oynamışam da. Ağdam teatrı mənim birinci evimdir, ikinci evim öz evimdir, amma birinci evi mənim Ağdam teatrıdır. Evimə getmək istəyərdim. Dəniz Azərəyin bir-birilə köpansın. Görə inşallah hazırsız. Polis rejatı quruyor. Zəhmət olmasa sənədlərinizi bir ədirlər. Sizə gələcəm. Cənab Muayar, komendant postundan polis rejatı quruyor. Cənab Muayar, Azərbaycan televiziyasının 846 gəlib, Ağdamın rəhmətində 8 şəhər varmaqdır. Bəli, gedib tərbiyyə. Mən təsəvvürmə gətirə bilmirdim ki, Ağdam işğal olunur. 22-si mən çıxandan sonra bildim ki, oca bizim axırıncı yolumuzdur, axırıncı gedişimizdir. Çıxıda, siz keçirilərin. Keçə bilərsiniz, əvvət olsun. Səhətlərinizi buyurun. Mən qaytararaq, Hədək hanım səhsiz, Fatma hanım, Əl Abbas. Mənə qarşı çox haqsızlıqlar olub da, yəni müharibəni törətdiyi fəsadlar mənim şəxsən taliyimdə də çox, nə tərdiyələr, zərbələr vurubdu. Mənim ruhum haqsızcasına tapdı olaraq. Akşam saat 5-6 radələ olardı, biz çıxdıq. Biz uzun dərə deyilən yerdən getmədik, əfətli yolu getdik. Səhər mən gəldim, uzun dərə deyilən yer var. Oradan gəlib keçmək istəyirdim. Bizi buraxmadılar, hərbçilər bizi buraxmadılar. Dedilər ki, Ağdam işğal olunub. Ağdamda mən heç nə götürmədim, ancaq sənədlərimi götürdüm. Bir də bir köynə çamadanım var, o çamadanı götürdüm. O çamadan çox bağlı çamadandır, baxmayaraq ki, ucuz av almışam, qiymətli çamadandır. O çamadanı götürmüşəm, ancaq onu götürdüm, sənədlərimi qoydum elə. Bir saat da bax, evdə də mən çamadan, üstü tozda elə qalıbdır. Sovet pullarıdır. Görsünüz, hamısı yaxşı bir-birinə. Yəni, 100-lük, 50-lük, 10-lük. Qəpiklər də var. 1 manat o vaxt. Təxminən mən bunu deyim, neçə ildir bu radio məndədir? Təxminən mən deyə bilərəm, 27 il burdan. 30-35 il bəlkə də bunun devri də, ya 30-35 il olar, mən radio məndədir. Hava radiosu dövdə bunlar. Bu da ki, kasetlərdir, ABBA, Demis Rusuz.
Yani o devrin kasetleri deyindi bunlar. Bonyem. Burada benim programlarım var. Son gece. İngilaf Elzade'nin son gece tamaşasıdır. Rövüşlü rejitör Mehmet Kemal Kazımov'du. Ben Şehlan'ı oynuyordum. Ve bizler burada hamı dublörden iyiydi. Yani hamı dublörsüz adam yok idi. Ben ikinci dublörüydüm Cemile Hanım'a. Şehlan'ı oynuyordum ben. Çok da güzel tamaşa oldu. Ve her dinlen artık kaşet tamaşa olurdu. Çok güzel tamaşa oldu bu tamaşa. Bu da program Vətən tamaşasındandır. Ben orada Simur Kuşu'nu oynuyordum. İştirakçılar da çok da, ben de saymak istemiyorum. Bu da Heydar Şemsadan kuruluşunda, tiyatronun baş rejissörü. Abdullah Şaygın'dı müellifti, Abdullah Şaygın. Yani bu tahmini ben, tahmini bunlar getirmişim, hamısı kaldı. Bu da benim, yani 68'den üzübəyri oynadığım rollarda görsün saralıp solubdu. Hamısı saralıp solup. Sonra aklıdan aklıma ben buraya 2-3 tane ilave eləmişim. Yani yadımdan çıkanları öyle bile yazmışam. 68'den Zübəri oynadığım rollardı. Sonra benim burada kitaplarım var. Bak sizin dilinizin kitapları. Çok sevirim, daha doğrusu binanı ben çok sevirim. Tiyatrın qabağında Fərhadın heykeli var idi. O tiyatrın simvolu idi, Fərhadın heykeli tiyatrın simvolu idi. Da yan tərəfdə bizdə İspalkom idi, bu tərəfdə Komsomol var idi. Qabaqda Əmək Sarayı var idi. Bizim tiyatr ortada idi. Binadan yok idi bizim için. Grim otaqları çıxdılar, arxada dekorasiya otaqları var idi. Yəni ki, bu maşın qaraj çıxdılar ki, yəni binanın arxasında yekə bir belə bina çıxdılar ki, yəni bütün orada bizim bütün dekorasiyalarımız orada idi. Sonra bizim paltar sefimiz vardı. Hər gün teatra bax bu yolla gəlirdim. Gəlirdim işə 5-də, 6-da. Növbəçi maşın olurdu. O maşında biz məşqimizi eləyirdik. Elə olur ki, saat 11-ə qədər, 12-ə qədər məşq eləyirdik gecələr. Növbəçi maşımızı apardı evimizə. O qədər bizdə gözəl əsərlər olub. Bizim yaxşı rejissor potensialımız olub. Rafiq Atakişiyev, Heydər Şəmsadə, bizim direktorumuz var orada, Məmməd Əmirov. Allah ona qəni qəni rəhmət eləsin. Bizim aktyorlarımız vardı. Teatrın çox böyük potensialı var idi. Həddini aldıq. Həm aktyor sahəsində, həm rejissura sahəsində. Rusiya Federasiyasının, deməli, Azərbaycandan günləri keçirilirdi. Sira Xalqar, Stilyev, Lerşanka. O gəldi bizim bu teatrda, öz ansamblına mahnı oxudu. Sonra bilmiyorum, 71-72 illər idi. Rejissoru Heydər Şəmsadan quruluşunda Bakı tamaşası gedirdi. Xalqar, Stilyev, Xanım Bədirbəli və Sira Xalqar, Stilyev, İsmail Dağıstanlı. Deməli, Bakı tamaşasında iştirak edildi tamaşada. Biz onda kütləvi sənələrdə çıxış edirdik. Deməli 93-cü ildə Allah hamd olsun biz tamaşa hazırlayırdıq Erməni parlamentinə reportaj Alfa Məmmədovun quruluşu rejissorda bizim mərhum sənətkarımız əməkdar artist Tofiq Qarayev idi. Allah hamd olsun nə tərəddüdlərsə birdən
El attılar, el attılar. Biz hamımız da bilmedi hara gedek. Getdi, bağ var idi, biz bağda uzandıq yerdə. El atırlar, el atırlar. Gəldi bir evə düşdü, Allah qorxduq, sözün acı. Mən də evim uzaqdı. İni piyada qaçıram oraya ki, ay Allah, mən qaşa-qaşa gedim, evə çatım heç olmasa. Evə çatan kimi də qapını da bağlayırdım. Qırıcı gəldi, keçdi. Atlı səslə gəlirdi. O yolu qayıtmadı, ayrı yolu getdi. İşə gedirdik, qorxa-qorxa gedirdik, atırdılar. Yarı yolda, iki dəfə yarı yoldan qayıtmışıq biz. Çünki atırdılar. Bazarın yanında atırdılar, alternativ yollarla gedirdik. O yollarla baxa-baxa-bax, ora-bara çömələ-çömələ, əylə-əylə gedirdik, tamaşamızı, məşqimizi eləyirdik, gəlirdik. Axırıncı məşqimiz bizim, deyirəm, Altay Məmmədovun Erməni Parlamentindən reportaj tamaşası oldu. Biz məşq elədik, sadəcə yarımçıq qaldı. Hər bir tərəfə dağıldı. Mən şəxsən o ruhla yaşayırdım ki, qayıdacağım. İnanırdım ki, mən qayıdacağım. Amma bu dərəcə 27 il mən qaçqın olduğumu bilmirdim. Təsəvvürümə gətirə bilmirdim ki, yəni mən 27 il qaçqın ola bilərəm. Canan, git, git. Get dedənin yanına. Dədə deyir, ata demir. Dədə deyir, git, gəl. Yaxşı, gəl. 6:33:50 Ağdamda evim deyim. Onda əl telefonu yox idi. Solsu telefonlar idi. Balkonu, zadı, qəşək, hər şeyi dalmışdım, Allahım dolsun. Mənim heç vaxt evim olmuyor. Yataqxanalarda, orada, kirələrdə, orada, burada. 5 il yaşamadım. Mənfur ermənilər gəldilər, Ağdamı alışqal elədilər, aldılar. Düz gedir Tovuz Kümalı. Sonra İsmət Qayıbov küçəsi var. Girəcəkdən çıxır, düz çıxacaq qədər Tovuz Kümalı küçəsi. Düz orada 41-45 müharibəsi iştirakçılarının deməli abidəsi var. Bu küçə düz Pərolar kəndi var, ora gedir, ora qədər gedir. Bura deməli Fərhadın heykəli. Fərhadın heykəli külük əlində. Sonra əmək sarayıdır, bax ora əmək sarayıdır. Ora çay gedir, mehmanxana, qəsintadır. Balkondur. Bilirsiniz, bəlkə də bu küçələr sizin üçün eynidir, amma mənim üçün bu küçələr eyni deyil. Siz bu küçələri görmürsünüz. Amma mən bu küçələri görürəm. İş yoldaşımız vardı Kərim Həsənli. İndi bizim teatrın başlayıcı rejissorudur. O bizi apardı evinə. Biz bir ay Kərim müəllimin evində qaldıq. Sonra televizorda elan elədilər ki, Ağdam Dövlət Dram Teatrının işçiləri Bərdə mədəniyyət evinə gəlsinlər. O ana keçmiş direktoru vardı Sultan Həsənov. Bizi çağırdı, dedi ki, televizorda elan eləyiblər, yəqin ki, bilirsiniz, Ağdam Dövlət Dram Teatrı Bərdə mədəniyyət sarayında məskunlaşacaq. Videonun xəqanı dayatıb. Sarayın köyünə çəkilmişim. Sarayın yan tərəfidir. Ötür. Saray da mənim ikinci evimdir. Biz də getdik ora və bizə orada yer verdilər. Ola bilər, qrim otaqları ola bilərdi. Balaca artı 2 metr eni, 3 metrdə uzunluğu balaca otaqlar idi, amma ayrı-ayrı otaqlar idi. Otaqdan çıxırdıq, səhnəyə gedirdik, səhnədən də çıxıb otağa gedirdik. Yəni, belə şəraitdə yaşamışıq. Baba, bax buralar, baba, bu iki pəncərə, bir pəncərə, məndə bir pəncərə idi. Bir pəncərə olubdu. Bizə döşək vermişdilər, döşək. Adiyal da bizə yardım verirdilər, yardım adiyalı. Bir tərəfdə mən yatırdım, bir tərəfdə Səkinə xanım vardı, o yatırdı. Yəni, belə çipletka alıb gətirirdi, yemək, içmək, yardım verirdilər yemək bizə, yardım verirdilər. Maaşlarımız da elə olur ki, aylarla elə olur ki, Allah çətinlik çəkirdi, yəni qaçqınlıq devri idi. 2 aydan bir biz maaş alırdıq, 3 aydan bir maaş alırdıq. Təsəvvür eləyir, maaş, pul yox, pəna yox, nə ilə dolub, nə ilə yaşayasam o devirdə. Bərdədə yaşadığımız devirdə. İnanın, biz deməli Bakıya gedirdik, vaqondan biz yastıq uğurlamışıq. O vaqondan biz yastığı uğurlamışıq, keçə olmasa gəlib başımızın altına qoyaq. Bizə pal-paltar da gətirirdilər, pal-paltar da alırdıq. Yəni o yardımlarla biz dolanırdıq, geyinirdik, eləyirdik. Mənim kim olduğumu Allah bilir. Allah Taala heç kəs bilə bilməz. Ta
Talim. Talim bile getireyim. Benim bir kızım var. Bir nevem var. Ona göre ben ancak indi onlardan ter yaşayırım. Şükür bugüne dua eliyorum. Ki onlar var. Onlar olmasa belki de ben... Nevem balı hayatta da... O devir Allah hiç kese görsetmesin. Kaçkanlık devirini hiç kese görsetmesin. Çok çetin devriydi o devir. Çok haddinden artık çetin devriydi. Biz neler çekmiş onu Allah bilir. Neler çekmiş onu Allah bilir. Hiç Allah'ıma, hiç kafirime de o günü kısmet eylemesin. Hiç istemiyorum o günü kısmet eylemesin kafirime de. Sen devamlıma. Saklayın. Çek. Sakla. Sakla şurada, saklayın. Sağ olun. Hayır. Hop. Şimdi meskul yerde dediler ki Ardam tiyatro artık uzanlıyor. Medeniyet Sarayı'na köşmelidir. Bura köşmelidir. Biz Verde Medeniyet Sarayı'ndan buraya geldik. Ve bize Baharlı kasabası deyilen yeri var. Oradan bize ev verdiler, yani artistlere. Şahsen ben de yüzüm Baharlı'da olurum, bir otaklı bize ev verirler. Ben o evi düzelttim, her tarafı, yan yöresini, yani hamamı düzelttim, yani şerait düzeltmişik de. Her çok şerait, 12 sot hayatı atacakmış ha. Ben de hayat evi görmeyen adam, ben de hükümet evinde yaşamışım ömür boyu. Ağaçlar ektim, elədim, toyuqca saxlayıram. Ben hiç vaxt toyuqca görmədiyim adam, məcbur oldum toyuqca saxlayam. İndi də mənə toyuqca var, yəni saxlamışam. Sürtüşəndə yumurtasından istifadə edirik, bax belə. Yuxularda görürdüm ki, ilahi, adamda, fikirləşdim, görürüm, mən nə vaxt adama gedəcəm. Amma yine ümidimizi itirmirdik. Deyirdik ki, ne vaxtsa aldam alınacak. Buralar benim yaşadığım evlerdi. Burada kanal vardı ya dayı. Peki sen görürsün. Qabaqdadır yoksa bir tarafı? Qabaqdadır, qabaqdadır. Bir sınav, orada xəstəxana da vardı. Onu o ekskvatistiklerden soruşun, onlar dəqiq biləcək. Çünkü onlar o səmtdə işləyirlər. Çünkü onlar yol seçirlər. Çünkü bayağı söhbət elədilər. Deyəsən, onlar kanalçı adlıyırlar. İtalyan aktrisası var, Anna Magnani. Yəqin ki, tanıyarsınız. O deyirdi ki, mənim qırışlarımı heç vaxt gizlətməyin. İstəmirəm, mən Anna Magnani olmaq istəmirəm ki, mənim qırışlarımı görünsün. Yox, mən bunları örtmək istəyirəm. Mən taliyimlə razı deyiləm. Mənim taliyimi insanlar dəyişib. Müharibə dəyişib. Bizim teatr dağıldı. Yerdən yeksən oldu. Teatrda nə qədər məsəl üçün bizdə nəsil yetişə bilərdi. Gələcək gənclər yetişə bilərdi. O nəsil gedibdi. Dağılıbdı. Aktörlərin taleyi məhv oldu. Bu sütunlar qalır. Bu da mənim son ümidimdir. Bilmirəm mən orada işləyəcəm, qalacağım, qalmayacağım. Lazım olaram, lazım olmayaram. Mən onu deyə bilmərəm. Mən çox istərdim ki, lazım olam. Mənim artıq devrim keçib, belə gəlin belə götürək də. Keçibdir. İndi mənim artıq o devrimi kim qaytara bilər? Heç kəs qaytara bilməz o devri. Bundan sonra özünüzü tapa bilmədiniz başqa yerlərdə. Gedə bilərdiniz? Yox, gedə bilərdim, amma getmədim. Mən çünki o teatra bağlamışdım. Mən Ağdam teatrını özümsüz təsəvvür edə bilmirəm. Qoy mən azca adları istəyirəm çəkəm. Qurban Mirzəyev, Narınç Məlikova, Qaflan Muradov, İbrahim Yusifov. Yəni, kitab köhnələrdən danışıram mən. Yahya Rızayev, Oktay Xəlilov. Sonra keçək bu dövrə, Sümüzər Namazova, Frəngiz Abbasova, bilməyəm, çəkdim, çəkmədim, Frəngiz Abbasova.
Cemre Hanım Məmmədova, Fəqmə Yusifova, sonra keçə bu tərəflərə Kərim Həsənli, Solitin Qulyev, rəhmət öldü o. Cavanlar da, kendi cavanlar indiki, yani indi işləyirlər cavanlar, mən köynələrdən danışıram. Sənədli film deyirəm, bədii film deyirəm, onlar bədii, bədii olmaz, amma sənədli film olar, bədiiləşdirib sənədli film çəkmək olar. Yəni, mənim taliyyəm var, mən olmayayım, yəni kimsə mənim əvəzimə çəkiləcəksə, əlbəttə ki, mən özümə müarımı yazıb qoyacam da deyəcəm. Onda niyə də yox, niyə də yox. Gəlin, bəlkə də qutaraq. Bilmirəm, mənim bu taliyyəm sizi qani elədi, eləmədi. Nə bilim? Əlbəttə, mən elektron oynamaq istərdim. Heç olmasa onu elektron orada bir monologun deyim. Elektron həyatının mənim həyatımda çox oxşarlıq, bənzərlik var. Mən çox istərdim ki, ərimi sütunlara vurum. Yəni, mən o gənclik illərimi yadıma saldım. Nə vaxt o sütunlarda, o teatrda mən rollar oynamışam, tamaşalar oynamışam. O sütunlar mənim üçün çox əzizdir. O şansı sizə versə, siz oynamaq istəyərdiniz? Niyə də yox? Niyə də yox? Eşit insanların duasını, hökümdar Apollon. Eşit mənim and anımı. Sənə yalvarıram, dua edirəm. Sənə vəd verirəm, ey Likey Apollon. Öz mərhəmətinlə birgə başladığımız bu işdə bizə kömək ol. Qoy bütün insanlar bilsinlər ki, bədbəxtlik gətirənlərə böyük Allah tərəfindən necə cəza gəlir. Siz azadlıq yolunda kədər və fəlakətlərdən keçdiniz. İşıqlı dünyaya yol açdınız. İndi siz və biz hamı xoşbəxtdir.